Balakəndə virusa yoluxan şəhər sakini Nazilə Padarovaya sanitar karantin rejimi qaydaları izah olunmasına və polis əməkdaşları tərəfindən dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq yaşadığı evi tərk edib. Polislər onun olduğu yeri müəyyən edib və tibbi prosedurlar da gözlənilməklə koronavirus xəstələrinin müalicə aldığı xəstəxanaya yerləşdiriliblər. Bununla belə Padarova barəsində Balakən rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb.